Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Vişnovkada, Vişnovkanın gözəl bir yerində. Yolu da yaxın, 5 sot torpaq sahəsinin üzərində belə bir həyət evimiz çıxır. Allah qismanla mülkünə bərəkət versin və istədiyi mülkə sahib olsun inşallah. Sənəd köhnə bələdiyyədir. Belə deyək, kommunallarına qədər var. 3 otaq, bir mətbəxdən ibarətdir. Yer olaraq hündür bir yerdir, hündür ərazidədir. Zaten izləyicilərimiz deyər ki, yox, xeyr, şeyin üstündə tikilib, yəni skalanın üstündə hündür olduğuna görə hündür bir yerdə tikilib. Və qiymət də 45.000 manatdır. 45.000 manat. Və bu qiyməti də inanın ki, biraz evlər tapmaq çətindir. Yəni gir yaşı ev eşiyidir. Ən azından bir giriş hissəsini sizlərə təqdim edək. Giriş hissəsini göstərək sizlərə. Bax, giriş hissəsidir. Və arxa hissəsində də yer var. Arxa hissəsini də təqdim edəcəm sizlərə və sonra keçəcək evin içərisinin təqdimatına. Və evin arxa hissəsindən də keçid eləmək olur. Yəni sağ və sol hissələrindən. Və keçək evin içərisinin təqdimatına və 5 sot torpaq sahəsinin üzərində inşa edilib. Qiymət 45.000 manatdır. Bu da həyət hissəsidir. Ağacları da var. Meyvə ağaclarına qədər. Allah bərəkət versin. Nə varsa bərəkət. Və kommunalları var və içməli suya qədər vardır. Və keçək inşallah içərinin təqdimatına. Sağ hissədə sanzili təqdim edəcək sizlərə. Ki ancaq bir zal hissəsini təqdim edək. Geniş bir zalı var. Və qeyd etdiyimiz kimi Vişnovkada gözəl bir və hündür bir yerdədir. Kommunallarına qədər də var, 3 otaqdır. Burada da mətbəxdir, balaca bir səliqəli bir mətbəxi var. Burada yataq otağı, bunu da təqdim edək sizlərə. Böyüdür, yəni yataq otağı kiçik deyil. Sonra bir otağımız da buradadır, bunu da təqdim edək sizlərə. Bir otağımız da buradadır. Və qeyd etdiyimiz kimi dəyərli izləyicilərimiz Vişnovkadadır, Albalıdadır. Gözəl bir hündür bir yerdədir. 5 sot torpaq sahəsinin üzərində 3 otaq, bir mətbəx, 45.000 manat, sənəd köhnə bələdiyyə və kommunallarına qədər də var. Səhifəmizi izlədiyiniz üçün Məştağı Əmlak Əməkdaşları və rəhbərliyi adından sizlərə dərin təşəkkürümüzü bildirirəm.